Allah bilir sən əziyyət çəkirsən. Amma bilirsiniz nə eləmək istəyir? İstəyir mələklərə göstərsin. Baxın, bəndəmə əziyyət verirəm. Razı halda gəlib mənim qapıma. Baxın görün nə yaratmışam. Mələklərə səni göstərmək üçün sənin əziyyətini görür. Sadəcə istəyirsən əziyyətlər müqabilində şikayət edib yox, razılıq halı ilə Allahın qapısına gedəsən. Desin, Allah şükür, hər şeydən razıyam, amma borcum var. Məsləhət bilsən, mənim üçün yetir borcumu ödəyim. Məsləhət bilmirsənsə borclu qalaram, yenə də təlaş eləyərəm. Bax, belə haldan insan gedir Allahın qapısına. İmam Həsən əleyhissalamın sözü deyir, kim razı halda Allahın qapısına getsə, mən İmam Həsən zəmanət verirəm duasının qəbuluna. Duası qəbul olar. Allah halın müştərisidir. Verib verməmək asan məsələ, bunu yadda sal. Bir dənə bilin ki, kimin huzurundasınız da hər şeyin xəzinəsi onun əlindədir. Niyə verməsin? Niyə verməsin? Halı istəyir, halın müştərisidir. Halı yaratmaq üçün məhrum eləyir səni. Məhrum eləyir ki, nəhayət ki, sən bu halı yaradıb özün xoşbəxt olasan. Sənin əsirgəmək üçün yaratmayıb ki, onsuz da yeri göğü sənin ixtiyarında qoyur. Hərdən deyib, verməyin, görək nə olacaq, halı nə olacaq, o haldır mühüm. Verməyəndə də deyəsən elə, sən mənim Rəbbimsən. Az verməmsən ki, bunu istəmirsən, vermə. Onda deyir, bəs deyil, bunu istəyirdim, hacətini verin ona. Biz amma deyir, bədbəxtəm, biçarəyəm, bu nə işli başıma asmısan, Allahla dava dilində dua eləyib, belə şəkil. Onda da bəzən verir ki, verin səsi kəsilsin, səsindən zəhləm.